Tanış olun, bu Fatma Nisədir. Onun minlərlə izləyiciləri var. Amma bu çox cahil bir qadındır. Bütün dünyada blogerlər hər hansı bir məsələni araşdırırkən, bizim blogerimiz Fatma Nisə xanım isə başqa işlərlə məşğuldur. Bəs Fatma Nisə nə edir? Fatma Nisə qlamur, falçılıqla məşğuldur. Bəli, Fatma Nisə özü cahil olduğu kimi istəyir ki, insanlar da cahil olsun. Yəni, falçılığı şirin göstərir. Deyir ki, manifestlədim, bu arzum yerinə yetsin, evrənə mesaj göndərdim. İnsanları belə cahilləşdirir. Fatma Nisənin gündəlik rutininə daxil olan işlərdən biri də gözəllik salonuna getməkdir. Bəli, o hər gün gözəllik salonuna gedir və müxtəlif tip makyajlar edir və bu makyaj prosesini maraqlı bir videoymuş kimi öz səhifəsində paylaşır. Fatma Nisənin işi bununla bitmir. Fatma Nisə tez-tez bahalı kafelərə gedir və orada kofe içir. Mütləq bahalı əl çantasını stol üstə qoyur ki, görünsün və o bu prosesi çəkir, paylaşır. Yəni, hər gün kofe içməyini çəkir, səhifəsində paylaşır. Amma Fatma Nisənin işi bununla bitmir. Fatma Nisə açıq-saçıq paltarları geyinib, poz verir, fonda da musiqi səslənir və o musiqinin sədaları altında həmin açıq-saçıq paltarlarla addımlayır və bunu öz səhifəsində paylaşır. Bu, Fatma Nisənin son işi deyil. Bir də Fatma Nisə paltar reklamları edir. Bəli, müxtəlif brendlərin, müxtəlif markaların paltarlarını geyinib reklam edir. Bundan əlavə Fatma Nisə toyda öz şəkillərini, toylarda, məclislərdə öz şəkillərini çəkib paylaşır ki, baxın geyimlərim necədir. Amma bu Fatma Nisənin son işi deyil. Fatma Nisənin daha bir işi var. İnternetdən tapdığı reseptlər əsasında tortlar, salatlar hazırlamaqdır. İndi siz deyin, bunları edən bir şəxsi bloger adlandırmaq olarmı, yoxsa yox? Belə Fatma Nisələrin tərəfdarları çoxdur.